Bugündən itibarən bağlanan Atabank və Əmrah Bankda 30 min manata dək olan emanetlerin qaytarılmasına başlanılır. Bunun üçün vətəndaşlar agent bank olan Kapital Bankın filiallarına yaxınlaşmalıdır. Bu barədə Mərkəzi Bankın sədri Elman Rüstəmov məlumat verib. O, pandemiyaya rəğmən hazırda iqtisadi sabitliyi mövcud olduğunu bildirib. Ölkədə makroiqtisadi sabitlik tam şəkildə bərqərar olubdur, hökm sürür. İnflyasiya səviyyəsi artıq bilirsiniz ki, 12 aylık inflyasiya 3% səviyyəsindədir bu həm hükumətin proqnozu, cari üçün proqnozu, həm də Mərkəzi Bankın proqnozundan aşağı səviyyədə bərqərar olmuşdur, formalaşmışdır. Biz düşünürük ki, ənənəvi olaraq 4-də yay aylarında inflyasiya səviyyəsi daha da aşağı düşəcəkdir. Başbankir bağlanmış banklarda qorunan emanetlerin həcminin 680 milyon manat təşkil etdiyini, bu vəsaitin 200 milyon manatının emanetlerin sığortalanması fondunun hesabına, 480 milyon manatının isə Mərkəzi Bankdan dövlət zəmanəti ilə kredit şəklində veriləcəyini bildirib. Elman Rüstəmov Azərbaycanda xarici valyutaya tələbin azaldığını da qeyd edib. Valyuta bazarında stabillik hökm sürür, manatın məzənnəsi stabildir. Son dövrlərdə, hərraşlarda valyuta satışı 56 milyon səviyyəsində stabilləşmişdir və bunun da böyük bir əksəriyyəti vəsaitin, alınan vəsaitin bizim apardığımız monitoringə görə məhz idxalın maliyyələşməsinə yönəldilibdir. Yada salmaq istəyirəm ki, 2019-cu ildə orta satış, valyuta satışı 66 milyon dollar təşkil edib. Başbankir 1 iyuldan sonra Atabank və Əmrah Bankda olan 30 min manatdan yuxarı olan ödənişlərin 16 iyundan sonra isə AG Bank və MBC Bankda olan qorunan ödənişlərin qaytarılacağını bildirib.